Salam əziz izləyicilərim, salam elmli əmlak kanalının dəyərli izləyiciləri. Biz bu gün hal-hazırda Mərdəkanda çox evlərimizi çəkəndə hər zaman deyirik ki, yer olaraq, məkan olaraq deyirik ki, göstəririk ki, Bravo marketin arxasında, Bravo marketin arxasında, Bravo marketin arxasında, bravo marketin arxasında ev göstəririk. Bugünkü günkü elədiyim təqdimat, evin təqdimatı Bravo marketin arxasındadır. Bravo marketin arxasında qapıdan çıxdın, əli qoyursan, cibə gecə-gecə Bir başa gedirsən Bravo Marketə, Bravo Marketdən bazarlığı edirsən, gəlirsən. 6 sotum çərçivəsində inşa olunub. Keçək indi evə. Buyurun, evimizin həyətinə xoş gəlmisiniz. Tanış olun, sonra mən sizə əlavə olaraq məlumatları bildirəcəm. Biz alar həyətə keçdik. Birbaşa yoldan içəri keçəndə, bunun qarşısında da gördüz, maşın saxlamaq mümkündür, yəni üstün elə bağlıblər ki, maşını orada da saxlamaq olar. Əlavə olaraq isə qapı açıldı, içəri bura iki maşın yerləşən üstü bağlı qaraj inşa olunub. İçəri həyətə girən kimi isə sol tərəfdə bizim bir sanitar qovşağı, həyat üçün nəzərdə tutulmuş sanitar qovşağı burda. Həyat üçün Burda isə bir əl damı inşa olunub. Həyatımızın qarşısında gözəl dekorativ ağaclar, palma ağacları, yaşıllıq, həmişə yaşıl qalan yolkalar və gül çəklər əkilib. Mətbəxinin isə önündə böyük bir daşma hovuzu inşa olunub. Hovuzumuz daşmadır. Üstündə Ev sahibi elə inşa elib ki, hovuzu hovuzun qarşısında lijanka. Yəni gün şüası almaq üçün yerdə inşa elib. Əlavə olaraq isə üstü bağlı teras. Terasın altında stol-stul qoyulub, hal-hazırda yayda oturmaq üçün. Bir də kebabxana inşa olunub. Bura isə belə deyim də, bura hal-hazırda söhbətgah, söhbətxa, söhbətgah kimi, teras kimi də istifadə etmək mümkündür. Elə bir inşa elib. Sonra hovuzumuzdur, filtrli hovuzumuzdur. Eee, daşmadır. Və əlavə ol -əl, onu da deyim ki, sizə çox bağlarda belə bir şey yoxdur. Mən sizə deyim. Baxın, hovuzun qırağında, hovuzun qırağının hamısını ev sahibi belə bir rezinlə bağlayıb. Kimsə hovuzdan istifadə edəndə, gələcək uşaqzad çənəsi, ağzı, nə bilim, əli dəyib əzilməsin deyənə. Keyfiyyət maşallah, belə deyim, çox gözəldir. Yaxşı inşa olunub alt sotun içərisindədir. İndi isə keçirik evimizin daxilinə. Buyurun evimizin daxilinə. Orda da danışım sizə məlumat verəcəm. Biz hal-hazırda evimizin daxilindəyik. Bir başqa mərkəzi qapıdan açdıq, qapıdan keçdik içəri. İçəri böyük bir dəhliz. Dəhlizimizlə üzbəyüz isə bir garderob otağı inşa olunub. Tam olaraq mərkəzdə hündür garderob otağı. Gələcəyinə kim istəsə bura qapı və yaxud da can balkonla işçələrlə bağlayıb burda gardırob otağı inşa eləsin. İçəridə girən kimi dəhlizimizin üstü isə dartma tavanla təmir olunub. İndi isə biz keçək birinci mətbəximizə, yataq otağı və onunla üzbə üz olan ümumi sanozeilimiz, sonra isə qonaq otağına sizə təklif təqdim edəcəm. Bura isə bizim mətbəximizdir. Mətbəximiz birbaşa hovuza, terrasa baxır. Görürsüz, mətbəx mebelimiz yığılıb, aksesuarlar hamısı qoşulub. Hal-hazırda dövlətin verdiyi, dövlət tərəfindən Sss, baxın, hava çox istidir, amma sətsərin su gəlir. Dövlət xəttindən su gəlir. Buranın da yuxarısı, tavanı dartma tavandır. İndi isə biz keçirik birinci yataq otağımıza. Bura bizim birinci yataq otağımız, yataq otağının daxilində isə özünün özünə aid olan e, sanuzeli evimizin yerinə görə, yerləşmə yerinə görə, belə deyim, qiyməti çox uyğundur. Kimsə indi orada deyəcək ki, uyğundur deyirsiz. Nə bilim yazırlar bizə müştərilərimiz, aşağı büdcə deyirsiz. Bu qiymət də hələ onlardan qalmır. Amma bilənlər bilir ki, burada yer olaraq, burada buranın torpağının sətu neçədir. Və əlavə olaraq isə evin tikilintisi, evi gəlib görənlər bu evə özləri qiymət qoyacaqlar. Mən də indi sizə evin qiymətini deyəcəm. Evimiz bugünkü gündə ev sahibi tərəfindən, eee, bazara uyğun olaraq 330 min manat start olaraq, başlanğıc olaraq müştərilərimizə təklif olunur. Bura isə bizim ikinci yataq otağımızdır. Həman ikinci yataq otağımızın yanında isə bizim üçüncü yataq otağımız yerləşir. İndi isə biz keçirik qonaq otağına, qonaq otağı ilə də sizi tanış eləyək. Son olaraq yerə yer olaraq, həyət olaraq, belə deyim, yataq otaqları ilə hər yerdən tanış olduq. Bir qalıb bizim qonaq otağımız. Buyurun, bu da bizim qonaq otağımız. Hər zaman kim alacaqsa, evi qonaqlı qaralı olsun. Xat günlər qismət eləsin hər kəsə. Evimizin qonaq otağında pəncərləri hamısı birbaşa yaşıllıq zonasına baxır. Çox gözəl yerdə yerləşir, yenə deyirəm. Tikintisi də ki, maşallah keyfiyyətlidir. Kim alacaqsa, Allah ona xoş günlər qismət eləsin. Çox sağ olun, bizi izlədiyiniz üçün. Bizi izləməyə davam eləyin. Bir daha deyirəm, evimizin bugünkü gündə 330.000 start olaraq qiyməti var. Sənədlər kupçadır. Evimizdə hər bir kommunikasi kommunikasiya xətləri yerləşir. Telefon xəttinə kimi, internet xəttinə kimi hər bir şey var. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi like eləməyi, abunə olmağı, paylaşmağı heç yaddan çıxartmayın.